Salam, xoş gördük hər birinizi. Bugün çərşənbələrdən ilk çərşənbə, süt çərşənbəsidir. Hər kəsin süt çərşənbəsi mübarək olsun. Allah hər kəsin süfrəsini bol bərəkətli etsin inşallah. Bugünlərimə süfrələrin şahı şah pilav hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonuncan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 4-5 ədəd böyük ölçülü soğanı incə-incə samanvari şəkildə doğrayacağım. Soğanları doğrayıp bitirdim. Üzerine 100 gram çereyağı əlavə edip ocağın üstünde kavuracağım. Soğanlar kavrulunca dek aşkara için lazım olanları isti suyun içerisinde isladıram. Zəfəranın isə nem almaq için gözlədəcəm. Soğanları qovurarkən altını vam xodda yandırmaq lazımdır. Tez-tez də qarışdırmaq lazımdır ki, soğanlar yaxşı qovrulsun, rəngi qızılı rəng alsın. Yəni çox qızarmağına ehtiyac yoxdur. Soğanlar yaxşı qovrulduqdan sonra içərisinə lazım olanları əlavə edirəm. Alça turşusunu, ərik qurusunu, şabalıdı əlavə edirəm. Əti isə ən sonda əlavə edəcəm. Yarım çay qaşığı isə sarı kök əlavə edirəm. Aşımın suyu isə qaynamağa başlayıb, üzərinə 2 yemək qaşığı duz əlavə edib qapağını bağlayıram. Tam qaynadıqdan sonra düyünü əlavə edəcəm. Düyünü yuyub kənarda gözlədirəm. Aşın qarasına isə əti əlavə etdikdən sonra 5 dəqiqə daha qovurub ocağın altını söndürəcəm. Demək olar ki, aşqaramız hazırdır. Aşqaranı kənarda gözlədib düyünü bişirməyə başlayıram. Aşın suyu tamamilə yaxşı qaynadıqdan sonra düyünü əlavə edirəm. Qeyd edim ki, düyünü daha öncədən yuyub kənarda gözlədirdim. Düyünü əlavə etdikdən sonra biraz qarışdırmaq lazımdır ki, topa-topa qalmasın içərisində düyü. Düyü bişincəyə dək şah pilavı hazırlayacağımız qabın içərisini yağlayıram hər tərəfini mən kərəyağı ilə. Kərəyağı ilə yağladıqdan sonra hazırladığım xəmirləri qabın içərisinə yerləşdirəcəm. Xəmirləri bu qaydada üçgünc formada kəsmişəm. Xəmirləri qabın içərisinə yerləşdirərkən biri digərinin üzərinə çıxacaq şəkildə yerləşdirirəm. Xəmirləri ən sonda üzərini kərəyağı ilə yağlayacağım. Qabın kənar hissələrinə xəmirləri əlavə etdim. Ən sonda isə ortasına bir ədəd yuvarlaq xəmir əlavə edib, aşqaranı əlavə edirəm. Aşqaranı əlavə etdikdən sonra bişmiş düyünü əlavə edəcəm. Düyünü əlavə edərkən üzərinə yarım çay qaşığı sarı kök və dəmlədiyim zəfəranı əlavə edib, üzərini xəmirlə bağlayıb sobaya yerləşdirəcəm.
Qabım tamamilə düyüdən dolduqdan sonra üzərinə yarım çay qaşığı sarı kök əlavə edib və 5 ədəd üzərindən deşik açıram düyünün içərisindən. Deşik açdığım hissələrə isə kərə yağı yerləşdirirəm. Ən sonunda isə üzərinə zəfəranı əlavə edib xəmirlə hər tərəfini bağlayacağım. Üzərinə yerləşdirdiyim xəmiri də kərə yağı ilə yağlayıb, üzərinə ağır bir dəmir qapaq yerləşdirib, sobada 45 dəqiqə bişirəcəm nar kimi qızarınca edək. Və budur, mənim şah plovum artıq hazırdır. Çox gözəl, çox mühtəşəm alanda. Gördüyünüz kimi nar kimi qızarıbdır. Hazırlayacaq olanın hər kəs öncədən nuş olsun deyirəm. Allah hər kəsin süfrəsini bol, bərəkətli, ruzulu etsin inşallah. Bir daha su sərşəmbəniz mübarək olsun. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub bəyənməyi və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmayı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.